baş sponsor Unibank. Xüsusi sponsorlar Soundtride, Azərbaycanın kolası Buz Kola, Unimetal, Zera Olives, Sleepy by Hollywood. Zarafat bir yana! Zarafat bir yana! Zarafat bir yana! Nicat ve Alihan burada. Hakikat çıkar ortaya. Samimi ol sen kazan. Resmen bizden o zaman. Gaga da buradadır. Gece bizim buradadır. Kim samimidir gör. Bu anı his ele gel. Qaqabend, alqışlar Qaqabend. Bəli, bugün bazar günü saat 20:00-dır. Bu da deməkdir ki, Zarafat bir yanan tamaşaçılarının sevimli saatıdır. Bəli, ekran qarşısında əyləşən bütün tamaşaçılara, bütün bizi izləyən insanlara salam söyləyirik və ümidvarıq ki, keyfiniz, əhvalınız qaydasındadır. Bugün burada elə bir ziyafət var ki, baxdıqca adamın iştahı açılacaq. Ziyafətimiz də doludur, hazırdır, zarafatlarımız üstümüzdədir, hər şey qaydasındadır. Bəli, hazırıqsa başlayaq. Unibankın baş sponsorluğu ilə Zarafat bir yana başladı. Bugünkü qonağımız elə bir qonaqdır ki, o illərdir səhnədədir. Amma hər çıxışı ilk dəfəki kimidir. Eyni enerji, eyni səmimiyyət və eyni ifa. Bakılı qız mahnısı ilə tanıdığımız gülərüz, səmimi, dostumuz, sənətkarımız İki nəsil insanların əzbər bildiyi musiqilərinin ifaçısı Vasif Məhərrəmli gəlir. Vasif mənim xoş gəlmisiniz. Teşekkürler. Deyəsən əli dolu gəlmisiniz. Mənim həmişə alım Bu nədir orada? Orada nə var? Nəsə var. Hər şey Uşaqlar var. alırdı, qırağa qoysunlar. Burada həmişə var. Bax o çox etibarlı insandır. Bəlkə bunu Koydum buraya, Ha, bura, heç ha. etibar yoxdur. Hə. Hər şey buradadır da, Bəli, məsələn. pul qabı, xahiş edirəm. O da var, maşının açarı var, nə bilim, qulaqçıq var, məsələn, Kartlar var. kartlar var, belə kaşlyok var. Kaşlyokun Əsas o- içində kaşlyok. Hə. Əsas o Məsələn, içəridəkidir. o var. Hə, bax əsas odur. Bax, o balaca, balaca Sonra- olan. Pul qabı. Əsas Sonra odur. bu var, Bu var. Amma Sonra nə açar idi? açar 15-lik var. açar yoxdur orada. açar var. Məsələn, bax belə dollarlar var. Aa, 1 dollarlar. Mən də yığıram. Mən 2 Məsələn, dollar indi hər şey yığıram. açıb göstərirəm sizə də. Yəni bir də bu var. Hə, əsas budur. Hə, Bu budur. hansı firmadır? Orijinaldır da bu yəqin ki. Olmadı ki. Ayıb ediyorsun. Ayıb olar. Yo, bu orijinaldırsa bir 2000 dolları var ha bunun. Çox. Mən istəyərdim bizim verilişin qayda-qanunu izah eləyim. Aha. Bu gördüyünüz qonaqlar Aha. gəliblər sizə sual verməyə. Siz o suallara cavab verirsiniz. Acə verirlər, versinlər. Verilişin sonunda əgər bizim gənclər düşünsə ki, siz qeyri-səmimi idiniz, onda qırmızı işarələri qaldıracaqlar. Aha. Əgər Hamısı. səmimi idisə, göy işarələri. Göy işarələr çox olsa, mənə Nicat əlini atır cibinə, bütün masaların hesabını bağlayır. Yox. Əgər qırmızılar çox olsa, düşünsələr ki, siz qeyri-səmimi idiniz, onda Baş müəllim hazır gəlir. bu çanta açılacaq. Bəli. Bu çanta açılacaq, bütün masaların hesabı bağlanacaq. Bunu Burada süfrə dəyişək də. qurulub ha. Bəli, buyur. Alma yeyəcəm. Bəli, alma. Ha, bax, mən indi bir şey deyim də, sizə uşaqlar, siz də bilin. Elə bilirsiniz ki, biz bəxtəvərik. Amma inanırsınız ki, bax, o gördüyünüz o baba meyvələr var, üzüm də qarışıqda. Bunların heç birini yemirəm. Niyə? Allergiyə görə. Doğrudan. Ancaq Sırf alma üzüm. yeyirəm. Yox, üzüm də, sitrus meyvələr də, sonra egzotik meyvələr, sonra nə var? Nə bilim, çox şey var da. Bes qara kürü. Yoxdur onda qarşı elə. Yox, yox, olay yox. Balığa yox. Hə, hə. Əsas odur, əsas odur, sağlamlıq. Bizim qara qutu var burada. Xahiş eləm qara qutunu təqdim eləyək. Qara qutuda nələr ola bilər, nələr. Hər qonağa aid orada əşyalar, fotolar. Bəli, buradan incib çıxıb gedə də bilərsiniz o qara qutu açandan sonra axırda. Bu, hətta. Bəli, xoş gələ bilər sizə oradansa bir əşyanı görüb. Hər şey ola bilər. Alqışlarla qara qutumuz gəlsin. Mən bu qara qutunun
bu xanıma ötürürəm. Xahiş edirəm bunu açmayaq, axırda açacağıq. Nə vaxt açırıq onu? Verilişin sonunda. Günzalə xanım Ağayevadır. Bəli, xoş gəlib Günzalə oldu. xanım. Xoş gəlmisiniz. Vasif bəy, xoş gəlmisiniz. Təşəkkürlər. Başda siz olmaqla burada əyləşən və bizi izləyən hər kəsi salamlayıram. Bir dəfə Instagramda bir izləyiciniz sizin kəmərinizə tənqid yazmışdı. Siz də Stefano Ricci'di bu, Çurşka deyib öyünmüşdünüz. Mən görmüşəm ki, sənətkar öz sənəti ilə öyünər. Bəs sizin sənətiniz qala-qala belə şeylə öyünməyiniz nə qədər düzgündür? Dedin, sağ olun. Mənim yaddaşım, indiyəcən məni heç vaxt yarı yolda qoymayım. Mən bütün harda nəyi demişəmsə, vergülünə qədər xatırlayıram. Onu oğlan yazmışdı, mən onun cavabını efirdə vermişdim, xanım. Hə, o Instagram sosial Instagramda şəbəkədə yox. yazmışdı. Siz amma onun cavabını efirdə. Efirdə vermiş. Belə bir söhbət olmuşdu, orada açıldı söhbət və mən efirdən verdim. Mən oraya heç vaxt şərh yazmaram. Amma səhvim varsa kusura baxmasın. Ola bilər, hamımız, heç kim süddən çıxmış qaşıq deyil. Hamımızın səhvlərimiz var. Bəli. Səhvlərimizlə, yəni böyümüşük, səhvlərimizlə gəlib bu günlərimizə çıxmışıq. Onun mənə kimsə bu dəqiqədə səhv tutursa, mən yəni burada üzr istəməyə hazıram. Belə. Sağ olun, çox sağ Nə olun. gözəl. Dünyada səyahət eləmisiniz, Braziliyada olmusunuz, Barcelonada olmusunuz. Yəni gəzməyi çox sevirsiniz. Zamanında sevirdim, indi axır vaxtda yox. Axır vaxtları yox. Amma mən elə bir şey təklif eləmək istəyirəm ki, siz onu əldə eləyəndən sonra dünyanı səyahət eləmək eşqi yenidən bərpa olacaq. Bizim baş sponsorumuz olan Unibankın qara kartları zəhmət olmasa. Hoppa. Bəli. Bizim baş sponsorumuzdan olan hədiyyəmizdir. İçində sizə aid kart olacaq. Mən sizə qısaca məlumat verim. Unibankın 2 dənə Mastercard-a aid kartı var. Black Edition, bir də ki World Elite. Bu kartların üstün tərəfi nədir? Bu karta sahibləndiniz, artıq varınızdır kartınız. Nə edirsiniz? Telegramda, WhatsAppda sizin şəxsi köməkçiniz olur. Siz ona yazırsınız, 7-24 işləyir. Siz ona yazırsınız ki, qardaş, mən filan vaxtı Moskvaya uçuram, ala bu biletlər. Mən üçün bir dənə xəritə yarat. Xəritə nədir? Deməli, evdən hava limanına sizi VIP müştəri kimi aparır. Arxada oturursunuz, ancaq sizsiz, başqa heç kim olmayacaq. Sizi hava limanına kimi yola salırlar və lazım gəlsə otelə kimi eyni transfer eləyir. Gəlirsiniz hava limanına, növbə gözləmək istəmirsiniz, fast track xidmətindən istifadə edirsiniz. Onu bilirəm. Ondan sonra keçirsiniz lounge keylərdə, biznes lounge'larda oturursunuz. Ekonom alsam belə? Fərqi yoxdur. Nə istəyirsiniz ala bilərsiniz. Girirsiniz, kartı göstərdiniz, girdiniz içəri. Xoşuma gəlirsiniz. İnterneti, Xoşuma gəlməyə başladınız. Wi-Fi, kofesi, çayı, hər şeydən ləzzətlə istifadə edirsiniz və ən əsası bu imtiyazlardan yararlanmaq üçün aylıq minimal heç bir dövriyyə tələbi yoxdur. Yəni karta sahibsinizsə vəssalam. Nə gözəl. Nə gözəl. Salam, xoş Xoş gəlmisiniz. Təşəkkürlər. Bir verilişdə demisiniz ki, mən Bakılı qız, niyə küsmüsən mahnılarını ifa edirdim. Sonra yolumu azdım, məni o tərəfə sürüklədilər. Bilmək olar, doğrudan da bu cür sənət nümunələri olan Vasif Məhərrəmli özünün də dediyi kimi yolunu niyə azdı? Hə, deyim. Niyə? Əla söz. O demişəm o sözü. Mən zarafatla demişəm əslində. O zarafatın içində bir həqiqət də var da. Məsələn, mən Bakılı qızla başlayan, o vizit kart alan, professional səhnəyə 2004-cü ilə qədər mən bir dənə də olsun 6-8 mahnım yox idi. Amma hər gün toydaydım. Elə mahnılar oxuyurlar ki, qurban olun məni toya çağırın da. Yəni bax belə bir mahnılar var da. İllah ki, mən oxuyacağam 6-8 məni toya çağıracaqlar deyə bir şey yoxdur. Sonra istər-istəməz yavaş-yavaş sənin də bəli yolundan çıxardırlar. Amma bütövlükdə indi mən hansı mahnını oxumuşam ki, o doğrudan da biabırçı səviyyədədir də. Onu bilmirəm. Məsələn, mən Sənsizlik mahnısını oxumuşam. Hamı sevdi onu. Amma məsələn, Asif Kərimov sevmədi. Verişlərin birində Dilarə xanım mənə dedi ki, biz səndən bunu gözləmirdik. Dedi ki, bu sənin janrına uyğun deyil. Amma o da mənim yaradıcılığımda yeni bir səhifə açdı da. Pis mahnı deyə bir şey yox. Pis ifaçı var. Bəli, pis ifaçı var. Pis artikulyasiya var. Ən böyük bəlalı yerlərimizdən biri də budur ki, C və Ç hərflərinin
böyük problemi yaşanır. Bəli. Məktəbdə uşaqlar onu düzəltmirlər. Qaldı ki, indi onu demişəm o sözü, sən solva gəlirəm. Demişəm bir zarafat var içində, amma bir həqiqət də var ki, klassik estrada janrından Bakılı qız, nə küskünsən, tweet oxumuşam, Bakının küçələrin eninə uzuna. Bunlardan sonra gəlib, məsələn, oxumuşam Qayıt Gülüm, ondan sonra oxumuşam Sən onu da bilmirəm. Bunlar hamısı bir xalqa yaxın olan, belə deyək, xalq mahnılarına yaxın olan janrdır. Ona görə demişəm, məni də yolumdan azdırdılar, razıyam. Sizin karyerada deməli elə mahnılar olub ki, siz onu soyuducuya görə oxumusunuz. Misal üçün, bundan öncə bizim bir verilişdə qonaq oldu. Dedi ki, mənim karyeramda yaxşı işlər də var, əsərlər də var. Hayır əfəndim, elə bir şey yoxdur məndə. Soyuducu üçün... Soyuducu üçün mən heç şey oxumamışam. Heç bir şey oxumamışam. Soğuducu özü də olub. Tanı elədi sizi? Bəli, çox sağ olun. Təşəkkürlər. Hərdən biz deyirik ki, musiqidə nə bilim yerindən çıxan durur oxuyur, o səsi olan olmayan. Amma fikirləşmirik ki, bəstəkar kimi də bəstəsi olmayan, notdan xəbəri olmayan, yəni mahnı yazanlar var. Sonra şeiriyyatdan, poeziyadan xəbəri olmayan, Allah şükür bilirsiniz, şeir yazanlar var. Şeir bütövlükdə bir hekayəni başlanğıcdan sonuna qədər çatdırmalıdır. Allah rəhmət etsin, Məmməd İsmail mənim çox sevdiyim şairlərdəndir. Məmməd İsmail Tovuz rayonundandır, bilirsiniz. Bu atası gedir müharibəyə, qayıtmır, tək uşaqdır. Bir qız sevir məktəbdə. Təbii ki, yəqin də qız da bunu sevirmiş. Nəysə, gənc yaşlarında qızı elçi gedirlər ki, qızı nişanlasınlar. Qızı vermirlər buna. Yəni, sənə verəcək qızımız yoxdur. Sonra bu gəlir instituta qəbul olur, redaksiyada işləyir. Bir müddətdən sonra qız qoşulur, qaçır. Baxın, şeir yazılacaq, danışacağım. Şeiriyyatın bir o hekayəsi var. Orada yazır ki, ay şair Ələddin, şair dostumun, açılmır qabağı, qaşı bir ildir. Olub məhəbbətdən illər xəstəsi, ayılmır sevdadan başı bir ildir. Yarın soyuqluğu yara dağ olar. Ürək istəməsə unutmaq olar. Bilmirəm nə qədər yas tutmaq olar. Qurumur gözümün yaşı bir ildir. O atdı özünü varın qoynuna, bahar günlərindən qarın qoynuna. Mən həsrət çəkirəm yarın qoynuna, orada ləzzət çəkir naşı bir ildir. Yenə dost əlinə qalıbdı çara, loğman ol dərdimə, bir dərman ara. Dönüb könül mülküm xarabazara, göyərmir torpağı daşı bir ildir. Ay Məmməd, haqlayar səni subaylıq, islanar, quruyar verdiyi aylıq. Onun körpəsinin yaşı 3 aylıq, mənim həsrətimin yaşı bir ildir. Şeir budur. Gözəl şeir eşitmək istəyirsinizsə, bəlkə də bizim verilişdə görmüşsünüz, bizim redaktorumuz, bizim senaristimiz, prezident təqaüdçüsü olan Rəşad Mustafa buradadır. Bizdə Rasim Balayev qonaq idi, Rəşad bir şey demişdi şəhidlərə aid. Mən bəli, Həmin o Rəşad buradadır, bəli, oğluna aid. Xahiş edirəm, Rəşaddan bir şey gəlsin. Allah rəhmət eləsin. Çox sağ olun, xoş gəlmişsiniz. Ürəyin hansı şeiri istəyirsən, söyləyə bilərsən? Göydən nəsə yağır, nəsə bilmirəm. Qarada oxşamır, yağış da deyil. Baxışım yaddaşıb, gözüm yaşlanıb, bu sima özümə tanış da deyil. Özüm öz atdığım daşa çatıram, uçuram bir naşı quşa çatıram, atamın öldüyü yaşa çatıram, məsələ bir iki qırışda deyil. Of. Getmək çətin olur, gəlməyə nə var? İnsan unutqandır, bilməyə nə var? İlahi, qocalıb ölməyə nə var? Ölüm yaxşı şeydir, bu yaşda deyil. Əsalar insana boyun əyirlər, yaxşıyam deyənlər, yaxşı deyirlər. Küstüyüm adamlar nəsə deyirlər, o nəsə nədirsə, bağışda deyil. Çox sağ olun. Çox sağ olun. Sağ ol, Rəşad. Çox sağ olun. Şeirdə şah beyt, hər bir şeirin şah beyti var da. Bu şah beytdə atamın öldüyü yaşda. Çox yaxşı. Bəli, çox doğrudur. Çox sevdatlı dostumuz. Sağ ol, var ol. Sağ olun. Çox sağ olun. Siz illər öncə demişdiniz ki, mən mazot yegələn adamın yanında oturmaram. İlk öncə sizə bunu xatırladım ki, ölkə büdcəsinin böyük hissəsini mazot təşkil edir. Və sizin də toylardan aldığınız böyük pullar dolayı yolla bəyənmədiyiniz bu mazotdan gəlir. İndi mazot qoxusunun nəyi pisdir? Çox sağ olun. İndi mən çox sağ olun ki, bu sualı verim. Mən tam bir açıqlama verim. Mən demişəm ki, təmizlik imandan gəlir. İnsan təmiz olmalı, təmizkar olmalıdır. Məsələn, mən maşınımın yağını dəyişəndə uşaqlar şahiddirlər də.
Mən sevə-sevə o slesarların yanında otururam, onların çayını içirəm. Mən deyirəm ki, əgər hər hansı bir işlə məşğulsansa, işini bitirdikdən sonra sən təmiz olmalısan. Sən evinə təmiz getməlisən. Düz deyirəm, yoxsa yox? Mən demədim ki, mən fəhləni, mazotun içində işləyəni, kanalizasiya təmizləyəni bəyənmirəm. Hayır əfəndim, belə bir söz deməmişəm. Mən dedim ki, insan təmiz olmalıdır. Nə ilə çalışırsan çalış və axırda da belə bir söz işlətdim ki, o mazot qoxusu verən niyə yan-yana oturmalıyam? Mən demədim o mazotda çalışan, kanalizasiya təmizləyən, küçə süpürən, hamısı bizim qardaşlarımız, bacılarımız və mənim başımın tacıdırlar. O başqa bir şeydir. Mazot burada predmetdir. Hə, söz gəlir ki, obrazını deyək də, obrazını. Yəni, mazot başqa ad deməyək də. Yəni, hər arada bir çalış. Sənin müəllim də ola bilərsən, amma səndən mazot qoxusu gələ bilər. Başa düşdüm, anladım. Bunca Çox sağ olun. elədi? Bəli, bəli. Mənim bir sualım var. Sizin şəxsi biznesiniz var? Yox. Yoxdur. Amma Nicatın şəxsi biznesi var. Nədir o? Nicat, neçədə avtomobil almısan? Bir avtomobilim var, onu da vermişəm Sandura şirkətinə və oradan necə pulu qazanıram, Əlixan onu açıqlasın. Nicatın aylıq gəliri bir avtomobildən 1000 manatdır. 10 dənəsi Avtomobilə nə qədər yatırım edib? 18-19 min. 18-19 min. Çox əla bir şeydir. O 20 minə qarşı 1000 manat qazanc, yəni dünyanın heç bir yerində yoxdur. Bəli. Mən indi ətraflı məlumat vermək istəyərdim. Cəmaat 150-200 minə ev alır, 2000-ə kvartal zorla verir də. Buyur. Deməli, nə edirsiniz? Taksi sertifikatlı avtomobillərinizi gətirirsiniz Soundride şirkətinə. Soundride sizə etibarlı və peşəkar sürücülər təyin edir. Biznesinizi rahat və sistemli şəkildə idarə etməyini təklif eləyir. Stabil və davamlı qazanc vəd edir və ən önəmlisi bütün sürücülərə diqqətlə yanaşır. Aktiv sürücülər isə 300 manatadək bonusla mükafatlandırılır. Təşəkkürlər Soundride. Xoş gəlmisiniz Vasif müəllim. Çox sağ olun. Hamınız xoş gəlmisiniz. Təşəkkürlər. Sualım ondan ibarətdir ki, bir verilişdə demişdiniz ki, əynində 3 rəngdən artıq rəng olan adam anormal adam deyə bir fikir bildirmisiniz. Mən yüksək balla universitetə qəbul olmuş, yetərincə mütaliəsi olan bir gəncəm. Mənim üzərimdə hal-hazırda 4 rəng var. Sizcə mən anormalam? 3 deyib də, 4 deməyib. 4 daxı. Demişəm, deyirəm, bir də təkrar edirəm. Sosial şəbəkələrdə çox Bəli, paylaşıldı. yayıldı. Ümumiyyətlə, mən biraz olaylı müğənniyəm. Bir söz deyirəm, indi bir nə demişəm, hələ bağları ilə bağlı, o da partlayacaq. Doğrudan, hə. Düşürülmüş, məqsədli demirəm heç bir şeyi. Deyirəm, sadəcə trend olur. Bir insanın əynində hər hansı bir geyimi, gözünüz önünə bir 4 rəng, 5 rəng gətirin, görün, nə acayip görsənəcək. Baxıram indi sənə, koftan ağ rəngdədir, pencəyin çəhrayı rəngdədir. Ton məsələsi var da, tutaq ki, mənim bunun tonu əynimdə, bunun tonudur. Bunun tam açılan hissəsi bu köynəkdir də. Tam açığı gəlib bu rəngə çıxır. Bu ağ deyil ki, bu. Hə, tonunun kökü gelib ora çıxır. Bunu biraz tüttəkdirsə gəlib olur. Amma əynindəki ağ koftanın çıxmaq şərti ilə çox normal da geyinmirsən, qaşaq ayaqqabın məsələn, qara rəngdə, cinsin normal açıq rəngdə, çox qəşəng, rozov rəngdə pencəyin, altdan onun açıq tonu olsa daha qəşəng və yaxud da bir tünd bir şey. O nə ola bilərdi, məsələn, ağ köynək? Ya tünd qırmızı, yəni rubin, görə bax, bu, Belə? hə, bax, Ya da bu. kənarın köynəyi də ola bilərdi. Hə, yox. Bu və yaxud da, amma belə də normaldır. Bəli, demişəm, arxasındayam. Siz məni əgər dəstəkləmirsinizsə, bu sizin ölçü. Hərənin bir fəlsəfəsi var da. Mənim düşüncəm budur. Mənə elə gəlir ki, müasir gənclər, ümumiyyətlə gənclərdə belə bir şey var ki, nə rahatdırsa onu geyinirlər. Oversize olmaz? Yox, olmaz deyilən, dəbdə belə bir şey yoxdur da, olmaz. Kim nə istəyir, kimə rahatdırsa onu geyinir. Yox, rahatsızlıq mən demirəm ki, rahat yeməm. Görürsən, qızların hamısı karasovkadadır. Çox rahatdır. Amma yəni rəng palitrasına uyğun olmalıdır. Çalışdıqca da. Hə, amma Çalışdıqca. elə gənclər var ki, açır qardırobu, görür ki, rəng-bərəngdir. Bir tişörtün üstündə 10 dənə Mənlə rəng razı deyilsizsə, əl çalmayın. Mən razısızsa, əl çalın. Mikrofonu verin ona. Rənglər elə var ki, 6 dənə belə bir-birinə gətirsək, yaraşanlar olur. Məsələn, o hətta Niyə geyinməmsən 5 dənə rəng? geyimin zövqündən asılıdır. Məsələn, bir şəkil göstərə bilərsən ki, mən orada bir neçə rəngdə paltar geyinmişəm. Məsələn, elə şalvarım var ki, biri bu tərəfi çəhraydı, bu
tərəf mavidir, bu tərəf ağdır. Ha, onda Rəngli yazda rənglidir. Seyçanla siz nəsə qohumluğunuz var. Belə, indi hərənin öz fikri var. Biri belə Sadəcə olaraq anormaldır sözü biraz sərt çıxmırmı? Zövqdə normaldır. Mən bir əqlildən demədim ki. Zövqdə Hə, anormaldır. zövqdə normaldır. Mən demədim ki, o cəmiyyətə yararsız adamdır. Zövqündə normallıq var. Çox Bir üzr də var, istəyirəm. desəm ki, yox, bir insan üstündə üç rəng varsa o dəlidir, onu demədim. Zövq məsələsi ümumiyyətlə o qədər geniş və Bir, müzakirəyə açıq bir bəli, mövzudur ki, bəli, zövq- əgər kiminsə zövqü belədirsə, əks tərəfə deyə bilməz ki, sənin zövqün pisdir. Rəngə və zövqə Dost olmur. dost, hə, yoldaşlıq yoxdur da. Yəni sən nə deyirsən, indi xanım məsələn razılaşmaya bilər də. Palitrada da 7 dənə rəng var və plus üstə gəl qara rəng var. Və düşünürəm ki, kimə nə rahatsa onu da geyinsin. Bir şey ki, zövq məsələsində Öz fikri insanlar bizdə. özləri yaradıblar Mən da. bir şey demirəm. Bax dedim axı, bu zövq elə bir şeydir ki, bu tartışılan bir şeydir. Hamı eyni zövqdə ola bilməz, hamı eyni düşüncədə ola bilməz, hamı eyni fəlsəfədə ola bilməz. Alqışlayaq xanıma. Vasif müəllim, siz bir dəfə toyda oxuyanda yanınızda 2 uşaq dalaşırdı. O uşaqların axırı nə oldu? Oradan mən nə qədər gülmüşdüm ona baxıb. O uşaq neçə il bundan əvvəl olardı? Ayrılmağa çalışdıqca özü daha çox qızışırdılar. Pandemiya da olmuşdu o toy. Pandemiya vaxtı Necə? toy. Gəncədə idi toy. O toy Gəncədə olmuşdu. Ən çox orada bu, yəni o gülüş obyekti olan mənim o tez-tez baxmağımdır sağa sola da. Ha, oğlan birdən-birə yazım uşağı istəyirdim. Gördüm güləşirlər. Mən aralamaq istədim. Anında elə vurdu ki uşağı. Gözü şişdi uşağın, ha. Bir anda biri ağladı getdi. Orada əsas o uşaqla uşağın dalaşmaqdır. Əsas mənim reaksiyam cəmaət gedir. Özdə bir güləşçi olaraq baxırdınız da, yəni fərqi səhv eləyir, düz eləyir. Yox, müğənni kimi baxırdım. Hə, və xəbərim yoxdur uşaqların axırı necə oldu. Sadəcə mən araladım. Bax, həmən o döyülən uşaq artıq böyüyüb, o buradadır. Dur ayağa Kənan. O Kənan imiş, bəli. Hə, buydu. Zarafat edim, odur. Çox Doğrudan sağ ol. mən o videonu görəndə o roli nə qədər güldüm. Onu birbirine deyəsən, WhatsApp-da atırdı, sosial onu deyəsən şəbəkə. Türkiyədə hansısa bir aktrisa Qlobala da çıxmışdı, paylaşmışlar. paylaşmışdılar. Hə, qlobala da çıxmışdı. Çox maraqlı idi. Ümumiyyətlə belə baxıram ki, masada olan bəzi şey ancaq meyvələrdən daddınız. Bəs yaxşı, zeytunla aravız necədir? Zeytun yağı salatlarda Əladır. əladır. Ya mütləq şəkildə mən evdə də tapşırıram ki, zeytun yağından istifadə olunsun. Salata da zeytun yağı qatılsın. Biraz da naşıra bulanda daha dadlı olur. Zeytun yağını mən sevirəm, zeytun özünü də sevirəm. Yəni zeytun nadir meyvələrdəndir ki, Quranda dadı keçir də. Ona görə bizim xüsusi sponsorumuz olan Zira Olives-dən sizə bir dənə Ay, zeytun maşallah. səbəti. Burada hər bir məhsul var. Hamısı tam təbii və qatqısız şəkildə Bəli. Abşeron bağlarında, Zirədə istehsal olunan Zira Olives məhsullardır. Bax, orada mürəbbəsi var. Bravo, hə, var. Mürəbbə var. Mürəbbəsi də var, əzməsi, əzməsi, turşusu, yağı, hər şey var orada. Və ən əsası zeytunun sabunu var. Opo. Bəli. Zeytun Zəhmət sabunundan olmasa istifadə edilməmişsə Aparam, məncə. onu bilmirəm, Səbəti xatırlamıram. Saymışam oradan heç kim götürməsin, hamısı Vasif bəyindir. Xatırlamıram zeytun sabunu, yəni bəlkə də öyle. Yəni o qədər verisi Var orada, bəli, çox. Sabun da var. Bir də bir şey deyim sizə. Bizim ümumiyyətcə o indi 11 iqlimin 9-u bircədir. O şeyləri tam bilmirəm dəqiq. Amma bir dənə bir şey bilirəm, torpağımız çox münbitdir. Bakı kimi. Bərəkətlidir. Bərəkət münbitdir. Məsələn, Ordubadda məsələn yerə nə atırsan bal çıxır oradan. Amma onun bir elm əsası da var da. Məsələn, torpaqda su az olduğuna görə o bütün meyvələr hamısı şirin olur. Bakıda niyə dedim zeytuna görə? Dünyanın ən gözəl zeytunu Bakı zeytunudur. Mən bunu bilirsiniz yoxsa yox. Amma bilmirsinizsə bilin. Və dünyanın ən bahalı zəfəranı da Bakı zəfəranıdır. Digər zəfəranların kilosu 1 manatdırsa, Bakınınki 10 mindir. Bəli, bahadır. Bu qədər fərq var yəni biləcəksiniz. Bakı da bizim döyünən ürəyimiz. Mən istəyərdim bizim sponsorumuza təşəkkürümüzü bildirək. Təşəkkürlər Zira Olives. Bizim bir rubrikamız var. Hə. Zümzümə. Nə gözəl, xoşuma gəldi. Əla. Gənclər musiqi zümzümə eləyirlər və biz 2 komandaya bölüşmüşük. Siz ayrıca müstəqil bir komandasınız. Mənlə incə ikimiz bir yerdə. Siz birinci tapsaz,
cəzaları biz yerinə yetirəcəyik, cəzalar gəlsin. Bəli, Biz alqışlayaq, birinci tapsaq. cəzalarımızı alqışlayaq. Allah Allah. Deməli, nədir cəzalar? Aha. Bu nədir? Yağdır. Yağ kimi bir şeydir, sirkədir. Telefon qoyun bir dənə zəhmət olmasa bir yerə. Danışırsınız abi. Ona görə səsimi də yandırmaq istəyirsiniz. Duzlu tortdur. Bu şirin nagetsdir, bu da sirkədir. Bəli. Ha. Uduzan Uduzan yeyir, bunu yeyəcək. içir. Hə, yəni ki, Amma burada çalışaq uduzmayaq. aləm deyəcək bir-birini. Ha, yaxşı da başlayaq. Zümzüməyə başlayaq. Kimdir birinci Kimdir zümzümə? birinci gəlsin? Yenə gəbərir, yenə can verir. İç südü. İç südü. Tanıdım, tapdım. Dana böğürtüsü. Nə? O mahnı var belə. Bu nəqarətdir. Bir dəqiqə, nəqarətdir. Mahnının adı Biraz elədir. başqa cür eləyim, biraz onda. Mahnının adı Başqa cür nəqarət. eləyim. Dedim də Biraz Başqa yüksəkdən. Ağzı açıq. Siçan liftə qalıb o şeyin arasında. Can verir. Bu bilinən mahnıdır, tanınmış mahnıdır. Nəqarətini oxu. Hayda. Mən biləcəm, mən bilirəm. O nəqarət orasıydı. O axırda sənə nə olur? Bax o səsi çıxardır. O da benim kimi qara gözü zilli, ölürüm sana. Bu dəlidir ki, mahnını oxudu. Nə mahnı özün oxu, yaxşı da mahnı özün oxu. Teslim oldum sana bile bile, kapıldım yine göz göre göre, ah başım Heç dönüyor. belə də bilmirəm bu mahnını. Heç belə də bilmirəm bunu. Tarkanın Kim mahnısı, oxuyub bunu? Heç kim Tarkan. bilmir. Ha? Zilli mahnısı Tarkan. Ha, bir Tarkanın min dənə mahnısı, ondan birini oxuyalım da. Elədi bir dəfə bilərdik ki, sən. Bir dənə xahiş edirəm, Tarkanın hər hansı bir mahnısını ifa elə, amma oynaya. Maral qaç, yox. Bir də. Bir də təzən. Ceyran. Bu dağ başında ceyran var. Mən bilirdim də bunu da. Deyəməm. Ceyranı mən dedim də Ceyranın birinci. balasını. Yox, uduzduq yenə. Ceyranım, ay ceyranım o da var. Aha, Vay, siz vay, vay. seçirsiniz, bunlardan birini ötürürsünüz, ya mən, ya Nicat. Qərar verin. Yo, bunu bir dəfəlik, bir 4 saniyənin içində ye. Hamısını? Ha. Bunu udum da day. Hələ var ya orada, ud Yox, getsin. 4 saniyə olmaz. Ha, ben ise saniye. Yok götürüyor, o öyle olmaz. Biraz da. Biraz. Bizim burada xüsusi sponsorumuz var. Milli kolamız var. Buz kolamız buradadır. Xahiş edirəm alqışlarla buz kolamızı. Buz kola aşk ve his edadır. Serinlik gelir her nefeste. Buz kola buz gibi dağdır. Her kurtumda yeni hayatı. Buz kola seç bu anı. Serinleştir her zamanı. Naxçıvan dağlarının suyundan hazırlanır buz kola. Hələ futbola baxanda elə buz kola içə baxır. Mahnını da gördünüz də. Əla oxuyur. Buz kola yazıblar ha mahnının. Qaqabənd sağ olsun. Naxçıvan dağlarının suyundan hazırlanmış buz kola. Təşəkkürlər. Vasif müəllim, ilk öncə sizi salamlayıram, xoş gəlmisiniz deyirəm. Təşəkkür ederim. Və sualım belədir ki, mən özüm sosial mediaların idarə edilməsi ilə məşğulam və məşhurların səhifəsinə daxil olanda, nəzər yetirəndə daha doğrusu, onların məşhurluğuna yox, ilk öncə algoritmasına fikir verirəm. Və sizin səhifəyə daxil olanda gördüm ki, 353 min abunəviz var və video izləmələriniz isə 10-12 min arasıdır. Siz də Vasif bəy. Mən də nə? Nə arkadaş? Digər müğənnilər kimi panel xidmətindən istifadə edirsiniz? Ay, yox, böyle şey var. Yox, mən deyə bildim ki, mənə sual edirsiniz ki, niyə azdır? Yəni, çox izlənmə var. İzləyiciniz çoxdur, amma video izləmələriniz aşağıdır. Heç yatsam yuxuma girməz. Yəni, səmimiyyətimə inan da. Yəni.
Mən əslində bir şey deyim, mən əslində adi toyda belə, məsələn istoriyada da hekayədə paylaşırıq da. Bax indi baxsaz bu da açsam telefonu, axırıncı bəlkə də paylaşımım mənim nə vaxt olub? Onda aktiv deyilsiniz də. Deyiləm, yox. Paylaşım eləmirsiniz çox. 1 aprel posta son paylaşım. İndi siz təsəvvür edin ki, mən Pis baxış deyil ki, nə qədər də orada? Burada girsək, statistikaya girsək, hardasa 4500 sat falan belə. Tam səmimi deyirəm da, yəni öz səhifəmdir. Əgər aktiv olsam, 1,5 milyon olar. Yəni aktiv deyiləm. Yəni gecə-gündüz paylaşımlar. İndi məsələn, Manaf dostum maşallah belə. Çox aktiv işlədir Instagramda. Aktivdir, o əla. Bir şey demirəm. Təxminən 1 il yarım, ya 1 il, ya 2 il bundan qabaq, birdən-birə 355 min izləyicim vardı. Birdən-birə, bir də baxdım 353 min oldu. Sən demə, Instagram özü, bütün o saxta profillər ki var, bizi hərdən yazırlar, söyürlər, nəm təhqir edirlər, sonra da başım buraxır gedir. Bəli, spam izləyicilər. Məsələn də, saxta tamaşaçı, saxta izləyici, bilməm nə. Onların hamısını Instagram özü sildi deyə, məndə 355 minə düşdü 353 minə. Qan oldunuz? Bəli, təşəkkür edirəm. Sağ ol. Bir daha axşamınız xeyir olsun. Vasif bəy, siz də xoş gəlmisiniz. Təşəkkürlər, sağ olun. Məşhur türk idman aparıcısı Ertəm Şener Bakıya gələndə onunla görüşmüşdünüz. Bilmirdim futbolla maraqlanırsınız. Hətta Galatasaray azarkeşisiz. Deyə bilərsiniz Osimhen yoxsa Icardi? Bugün üçün olsun. Əgər 5 il bundan qabaq soruşsaydınız, deyərdim Icardi. Mən həm Galatasaray azarkeşiyəm, həm də Barcelona. Və mən El Clasico'ya 5 dəfə Barcelona'da Nou Camp'da baxmışam. Amma sevə-sevə eləmişəm bu şeyi. Futbol bir tutkudur da oradan da. Ertəm Şener də mənim dostumdur. Onu çox sevirəm. İnşallah bu yaxınlarda yenə gələcək Bakıya. Amma elə bil bugünkü futbola maraqlar biraz dəyişib. Futbolun özü biraz reklama qarışıb və biraz qumara qarışıb və var nəsə, yəni əvvəlki futbolun dadı qalmır. Məsələn, sizə bir şey danışım. Qalatasarayla Fənərbağçanın derbi oyunudur. Mən də sabah Balakəndə konsertdə olmalıyam. Özü də hansı vaxtda təsadüf eləyir? Saatlar ki dəyişirdi ya, yadınıza gəlir də. Bir saat dala çəkilir, bir saat qabağa falan. Sonra yandırdılar onu. Yol gedirəm. Bir də bacım oğlu zəng elədi. Dayı başlayıb dedi futbol. Dedim o ki necə başlayıb? Axı bir saat var. Ha dedi saatı çəkdilər də. Ona görə ya da qabağa çəkdilər, nəsə belə bir şey. Mən döndüm Şəkiyə köməkçimlə. İndi harda baxım mən? Tüstünün, dumanın içində girmişəm hamısı. Ha indi bu hardan gəldi? Dəli olublar. Gəldim, oturdum orada bir qıraqda. O futbola baxdım, sonra getdim Balakənə. İndi mənə sual edirlər. Bax, sual doğar burada da. Mənə sual edirlər ki, şeydir, sən variant verirsən, yəni. Bax, ona görə maraqlanırsan. Səmmətimə, bax, and olsun vicdanıma. İndiyənəcən 1 manat belə futbolda mən o qumara filana pul qoymamışam. Qoya da bilmərəm, çünki onun marağı mənim üçün itər. Onun dəyəri itər orada. Sadəcə o futbola bir Bəli, biz ona qarşı tövsiyə eləmirik heç kimə onu. Nəinki futbola, istənilən idman növünə və yaxud qumarın hər növünə qadağa və təbii ki, bir mənalı şəkildə istifadəsi. Bilirsiniz necədir? Biz indi burada mən ilahiyyatçı deyiləm, din adamı deyiləm. Sadəcə bir şey bilirəm ki, qumar haram sayılır. Məsələn, mən gedirəm toyda, tər tökürəm. Orada həm də zövq alala tər tökürəm oradan və o halal pul qazanıram. O başqa şeydir. Mən ona haram qata bilmərəm. Amma bəzi müğənnilərin içində var idi ki, o halalın içinə haram qatıblar. Qatdılar və davam edir. Qatırlar da. Sualınıza görə də təşəkkür edirəm. Yəqin qane elədi sizin. Bugün üçün olsun mən. Zədəlidir, ona uğurlar. Çox sağ olun, var olasın. Əlini zədəlidir, qolunu sındırım. İnşallah sağalar qayıdar meydanlara. Bəli, əla. Verilişimizin bu anda Irish Pub-a öz təşəkkürümü bildirirəm. Irish Pub Bay Hollywood-a, bütün personala öz təşəkkürümü bildirirəm. Bu təhəmlərdən bizim qabağımızdadır, yeyirik, dadından doymaq olmur. Keçən dəfə yadımdadır. Deməli, bütün veriliş boyu kəramət ağzı dayanmadı. Ancaq yiyə sağ olsun da Irish Pub bizə bu şəraiti yaradır. Xoşuma gəldi bura. Doğru, ilk dəfədir burada ya. Çox xoşuma. Siz də, bunlar hamısı sizindir. Nə istəsəz yeyə bilərsiniz. Burada oturduğum üçün demirəm, amma bu formatı, sizin bu formatınızı, bütövlükdə bu verilişi çox bəyənirəm. Amma buradan kəramətə bir sözüm var. Buyurunuz. Kəraməti mən çox sevirəm.
kəramətin zəkasına heyranam. Nə olaydı, ölkəmizdə kəramət zəkada, o hazır cavabda, o düşüncədə insanların sayı çox olar. Amma məsələn, Kəramət məni sağ olsun. Dedi Vasif, sonra dedi, heç olmasa Vasif. Vaxırda məni Pərviz Bülbüləyə dəyişdi. Mən Kəramətin yazısını da bəyənirəm. Məsələn, Çöl romanını oxumuşam. Çox gözəl müqəddəməsi var. Amma bir dənə bir şey var ki, babasının babasını durmadan axıra qədər tərifləyir. Amma bir Kəramətin qələmini bəyənirəm. Sadəcə demək istəyirəm ki, kiminsə tənqidini eləyəndə onun qazancını danışmasın. Mən də Kəramətin mənim ünvanıma deyib və nə deyəcək, bundan sonra deyəcəyi bütün tənqidlərin hamısına canla başına qəbul edirəm. Çünki mən bilirəm ki, o nə zəkaya malik insan. Kəraməti alqış səsləndirəm. Alqışlar Kəramət. Aha, deyəm. Gərə gəldin. Bəli, mən yenə gəldim. Az öncə sizi salamlaya bilməmişdim. İndi salamlayıram sizi Vasif bəy. İzləyicilərimizi də salamlayıram. Sağ olun. Deməli, mənim sualım sizə odur ki, sizin ata mahnınız çox möhtəşəmdir. Onu hər dəfə dinləyəndə özümdən asılı olmayaraq gözlərim dolur. Çox fərqli hisslər keçirirəm. Mənə maraqlıdır ki, siz o mahnını oxuyarkən nə hisslər keçirirdiniz? Sən keçirdiyin hisslərin hamısını mən də keçirdirəm. Bilərsən. Bəlkə taleyimiz eyni deyil. Amma iş burasıdır ki, yəni valideynlərin həyatdadırlar da, şükür Allah. Bəli, ikisi də həyatdadır. Sən valideynlərin həyatda ola, atan daha doğrusu, Allah ona can sağlıq versin. Atan həyatda ola, o hissi keçirmirsən. İndi sən təsəvvür et ki, atası həyatda olmayan və atasını sevən bir insan, o atası olmadan o mahnını necə oxuyub? Yəni mən o atasızlığın və mən atamı necə sevmişəm, onunla necə qürur duymuşam. Və bax, indi danışa-danışa az qalacam, bu da gözlərimdə olsun. Və mən o mahnıda da bütün ürəyimi, nəyim var sonra o çalışmışam, o ürəyimi qoyam ora ki, atama olan sevgimi büruzə verə bilim. Onu və mən öz dinləyicilərimə və ümumiyyətcə tamaşaçıya yansıda bilim. Yansıtmışamsa... Və bəli, həqiqətən də yansıtmışsınız. O sevgini çox böyük, yəni necə deyim, çox böyük bir sevgi ilə yansıtmışsınız. Təşəkkürlər. Mən sizə təşəkkür edirəm o mahnıya görə. Sağ olun. Cavabınız qane elədi. Düşünmən, çox sağ olun. Arzum budur, bir söz deyəcəm. Allah Taala bütün valideynləri, evladlarının çiynindən bu dünyanı köçməyi nəsib eləsin. Amma gecindən. Bəs dünyadan köçəndən sonra nə hiss oldu? Elə bil nədən qopdunuz? Mən buradan Qazaxa təxminən 480 kilometr yoldur. O orada sağ olanda, mən Bakı şəhərində onun arxamda dağ olduğunu hiss edirdim. Məsafəyə baxmayaraq. Amma atam dünyasını dəyişəndən sonra mən arxamda o dağın uçduğunu burada hiss elədim ki, artıq o dağ mənim arxamda yoxdur. Hər şey zamanında olanda çox gözəldir. Səhər tezdən durmaq da gözəldir, vaxtında yatmaq da gözəldir. Hər şeyin zamanı çox gözəldir. 3-də 4-də yatanda yaxşı deyil. Eləcə də, yəni mən 71 yaşında olanda atamı itirmişəm. Allah rəhmət eləsin. Atamın 71 yaşı vardı. Mən də gənc idim də. Təbii ki, elədiklərini eləmirsən. Amma o könül istəyər ki, o dünyasını dəyişəndən sonra xəyal qurursan. Ona görə də valideynlərinizin qədrini bilin. Xəyal qurursan, keşkə sağ olaydı. Mən onu götürərdim, filan yerə gedərdim. Keşkə sağ olaydı, bunu eləyərdim. Sağlığında eləyirsiniz də təbii ki. Sağlığında mən kifayət qədər ona yaxşı evlad olmuşam. Arzum da budur, siz gənclərə valideynlərinizin qədrini bilin. Onlar az da qazansalar, onlar çox da qazansalar, onlar sizin valideynlərinizdir. Heç vaxt irad tutmayın valideynə ki, mən bunu istəyirdim, bunu atam mənə eləyə bilmədi. Onun inanız ki, onun əlində imkan olsa dünyaları qabağınıza tökər. Dünyaları. Ona görə də sən az qala kövrəldin, sənə qurban. Valideynlərinizin qədrini bilin. Qızınızı alqışlayaq. Və dostlar, verilişimizin bu anında istərdim ki, bizim xüsusi sponsorumuz olan Unimetal haqqında məlumat verim. Unimetal uğurun təsadüf olmadığını 30 ildən artıqdır ki, sübut edən istehsal gücüdür. Oturuşmuş keyfiyyət sistemi, sabit performans və illik 50.000 tona qədər istehsal həcmi bu adın arxasında duran real gücdür. İstehsal prosesi beynəlxalq ISO 9001 standartlarına uyğun qurulub, yəni hər detal nəzarət altındadır. Təşəkkürlər Unimetal. Bizim o həyəcanlı qara qutumuz hardadır?
Xahiş edirəm xanım. İlan zad olmasın ha içində, mən qorxuram ilandan. Maraqlıdır. Bunun kim fikirləşib? Bu nədir belə? Oho! Hə. Mənə verəcəksiniz də bunu. Bax, bu nəyin logosudur? Bu həmin o qız bilir. Hə? Bunu mənə verirsiniz Nədir də bu? satın. Bu Stefano Ricci'dir. Alqışlayaq da, bəs olmadı ki. Özü içi Akif doludur bəyin ya. ən çox xoşladığı brend, hə? Stefano'dan. Mən çox deməyim, yan o da var. Yaxşı, ən sevdiyiniz marka? Etro. Bu dəqiqə hal-hazırda. Hal-hazırda, hə. Vəssalam. Etrodan nə geyinirsiniz? Kostyum, köynək, ən çox Yəni köynək. Etronun kostyumları bahalı olur ha. Bahadır, sportivini almışam məsələn. Bəli. Yəni sevirəm o, butaları çox. Ortalama qiyməti neçədir? Köynək. Hə, misal üçün, sportivli və... Ortalama 300, 400, 500 manat. Yox, biraz da yuxarıdır. Məsələn, köynəklər 800, 1200 arası dəyişir. Sportivni forma 2000-2500 arası dəyişir. Kostyum 3000-3400 arası dəyişir. Və sonra gedir. Bəs köynəyə 800 manat çox deyil. Sevirsənsə deyil yox. Allah, mən çox şey sevirəm, amma bəzən əlim gəlmir. Ha, yox. Yəni İndi isə keçirik. Ən əsas məsələ, səmimiyyət faizini ölçək. Kim düşünür ki, qonağımız səmimi idisə, heç vaxt inanmıram. göy işarəni qaldırsın. Kim düşünür ki, qeyri-səmimi idi, qırmızı işarələri, buyurun. Qırmızı. Bir dənə qırmızımız var. Deyək, səbəb. Bir dənə qırmızı Mikrofon var. xahiş Çox edirəm. qırmızı adamsınız. Siz daha doğrusu dediniz ki, geyimdə, kombində maksimum 3 rəng olmalıdır. Yəni mənim fikrimcə heç kiminsə zövqünə anormal demək kimi bir haqqı yoxdur. Nəyə görə? Niyəsinə də gəlsə, çünki modada belə bir şey var ki, 3 rəng qaydası var. Amma bu tam olaraq qayda qanun kimi nəzərdə tutulmur. Daha dərinə enəndə isə moda belə deyir ki, 4-5... Modadan deyil axı, biz bu səmimiyyətdən danışırıq. Mən səmimi olmadım heç nədə. Bəlkə kombin məsələsində olmadı. Mənə səmimi gəlmədi. Yəni Yox, kombin məsələsində düzgün olmaya bilərəm. Hə, düzgün olmadı. Yəni mən onu demək istəyirəm. Mənim sözümlə razılaşmaya bilərsiniz. Hə, bir dənə orada mən razılaşmadım. Mənim sözümlə Səmimiyyətə inanırsınız. Səmimiyyətə bəli inanıram. Yoxsa onda göyü göstər. Onda onu dəyişirsiniz, göyü. Onda göstər göyü. Bəli, 100% göy. Yox, sözümlə razılaşmaq başqa şeydir. Amma məgər ona da səmimi cavab verdim də. Burada yəni mən kifayət qədər səmimi adamam. Əziz dostlar, verilişimizin sonuna gəldik, çıxdıq. Mən bilirdim ki, Əlxan, biz uduzacağıq, hesabı biz verək. Çünki Vasif mənim doğrudan da, həyatda da... Pulunuz yoxdur, borç verə bilərəm. Bax, gördün? Borç, Borç, əlbəttə. Niyə verməli ki, pulu sənə? Bağışlamalıdır. Azərbaycanla pul qazanır. Bəbəsinə. Niyə? Borç verim də, borç. Vasif bəy, mən illərdir tanıyıram. O, yaşda məndən böyük də olsa, bizim dostluğumuz da olub, indi tez-tez görüşmüşük. Yoldaşlığımız olub, səyahətimiz olub. Bəli, o insan doğrudan da çox səmimidir. Sənətin haqqında mən söz demirəm, o sənətkardır. Hər bir oxuduğu ifalar əsərdir. Çox sağ ol ki, gəldiniz, qəbul edəcəksiniz dəvətimizi. Doğrudan da maraqlı bir veriliş oldu. Mənim qanım qaranmır, çünki belə bir dostumun hesabını ödəyirəm. Sən qadan alaram. Mən görə heç əlvi cibvə də atmırsan. Ay, sağ ol. Bizim baş sponsorumuz olan Unibankın post terminalı gəlsin. Bəli, Mənim bəli. gözəl dostum Nicat bəy ödəmək istəyir. Mən hesaba baxmayacağam. Burada nə var? Mən baxımda nə olar? Bax, qardaş. Getdik. Wow! Bəli. Alışlayaq. Hamının hesabı getdi, ha? Hamının hesabı. Bəli. Göstərim yoxsa yox? Yox, xahiş edirəm. Olmasa? Gizli qalsın, amma az miqdar deyil də. Az deyil, hə. Bəli. Hə, dostlar, sağollaşırıq. Çox sağ olun ki, bizimlə oldunuz. Gələn dəfə hansı qonaq olacaqsa, kimi görmək istəyirsinizsə, şərh bölməsində yazın, dəvət eləyək və bir yerdə növbəti bazar gününü keçirək. Bəli. Sağ olun, salamat qalın.